Salam, hər vaxtınız xeyir olsun. Gördüyünüz sual Respublika Fənn Olimpiadalarında yarım final turunda iştirak etmişdir. Asandır. ABC üçbucağında BC tərəfi üzərində D nöqtəsi qeyd olunmuşdur. Yəni mən şəkli təsvir etdim, xeyir şəkil yox idi. AD 5 santimetr, AD 4 santimetr, DC 6 santimetr, BD 2 santimetr olarsa AB tərəfinin uzunluğunu tapın. Verilənləri qeyd etdim şəkil üzərində. Üçbucağın üç tərəfi məlumdur. Hər halda o bizə kosinuslar teoremini xatırlatmalı idi. Bəli. Bax, mən nə edəcəm? ADC bucağının kosinusunu tapacağım. Yəni, üç tərəf məlumdur. Sonra BDA bucağını, yəni onun qonşusunun kosinusunu tapacağım. Sonra ABD üçbucağında iki tərəf və onlar arasında qalan bucağın kosinusuna görə üçüncü tərəfi bir daha kosinuslar teoreminə görə hesablayacağım. Başlayaq. Kosinuslar teoreminə görə bura bir alfa qoyaq. Yazıram. 5-in kvadratı bərabərdir. 4-ün kvadratı üstə gəl. 6-nın kvadratı minus 2 vur 4 vur 6 vur kosinus alfa. Düzdürmü? 16 işte 36 52 minus 25 olur 27. 2 vur 4 vur 6 olur 48. Ve buradan kosinus alfa 27 böl 48'dir. Yani 9 böl 16. Şimdi ABD üçbucağını yazıram. X'in kvadratı beraberdir. 4'ün kvadratı üstte gel. 2'nin kvadratı minus. 2 vur 4 vur 2 vur onlar arasındaki bucağın kosinusu. Yani 180 derece minus alfa. Öyle değil mi? Alfanın karşısıdır. Olur 16 vur kosinus. 180 derece minus alfa trigonometriyadan bilirik ki menfi kosinus alfadır. Böyle. İşte gel 16 vur kosinus alfa. Yani 16'da 9. Oysa x'in kvadratı beraberdir 29. Oysa x beraberdir kök altında 29. Asandır ve maraqlıdır. Sağ olun uşaqlar.